Türkiye'nin itimat firmasının bir de renge dizayna bakın. Çok güzeldi. Zaman koydun. Termostat. Serbest zaman termostat. Derece maksimum 320 derece. 600 rejimi. Turbofon, ventilasiya, işıq. Qoşa şüşə. Tava diametri 42 cm. 4 günc tavası. İçinin qiriliyi. Spirala baxın dostlar. Çox ideal məhsuldur. İtimat, yəni hər kəs bu firma haqqında məlumatı var. Qədimi itimat, yeni model itimat. İndirim davam edir. Qiymət 170 manat, 1 il garantiya. Bundan çox satırıq. Bunun bir rəngi də var. Krem və qızıl işləmələrlə də, yəni ki, hər kəs görüb səhifədə. Turbofonu gördünüz dostlar. Ventilyasiyası var burada. İşığı var. Yəni hər kəs aydın görsün. Burada rejim üst, alt. Baxın belə bir rejim. Alt üst ikisi bir yerdə və qril rejimi var. Və içi görünüşü. Dizayn çox gözəl. Nostalji hissləri yaşadan itimat. İndirim davam edir.